Karadağ rayonunun Qobustan qəsəbəsi. Bütün dostlarıma, bütün məktəb müəllimlərimə salam deyirəm. İnşallah bütün torpaqlarımız azad olmayacaq. Altında kalan torpaqlarımız Azərbaycan ordusunun yerine. Biz bu günü çok səbirsizlə gözlüyük bu işimizi. Gözlüyürdük ki, Ali Başkomandanız her an komanda versin. İşğalda olmuş torpaqlarımızı en bağlısına uğursuz olsun, azad edək. Çünkü o torpaqlar, Latvelə qədimə qayıtsaq, tarixlərə qayıtsaq, o torpaqlar bizim olur. Bizim olubdu, olubdu, olacaqdı. 15 nəfər şəxsiyyət, 3 nəfər, 3 gün ərzində öz torpaqlarımızda olan düşmənləri qova-qova neçə dənə postlarını aldıq. Hal-hazırda o postlar yenə də bizdədir. Yəni Talışət istiqamətində, Marquşovan istiqamətində hər bir torpaqlar bizimdir. Yenə də bizimdir. Bütün torpaqlar inşallah axıra kimi də gedəcəyik. Qubal istiqamətində getdiyi orada. Getdi biz orada döyüşməli olduq. Maşınlardan düşdük, başladıq irəlləməyə. İrəlləməyə gedərkən ermənin bir neçə canlı qüvvəsi məhv edildi. Ondan sonra valı ələ keçirdik. Komandirin rəhbərliyi altında irəlləməyə başladıq. Növbəti komandalardan növbəti tapşırıqları yerinə yetirdik. Əhval-ruhiyyəm çox yaxşıdır. İnşallah irəliyəcəyik. Necə lazım elədir döyüşümüzü göstərəcəyik. Qorxumuz yox. Bütün əsrə yoldaşlarımın cübərindən mənə tək qoymadılar. Həmçin onlar da əhval-ruhiyyəm yüksəkdir. Mən Şükürlü Ayxan Əmrinoğlu. 15 ayın əsgəriyəm, müddətli əsgər xidmət edirəm və inşallah Azərbaycan Respublikasının torpaqlarına ərazi bütövünü qoruyub saxlamağa canla başına hazırıq. En salih hərbi sənə əsgərlərinin birinci taburu olaraq dünənki tərtər istiqamətində, tavşan istiqamətə edən döyüşdə canla başına əsgər yoldaşlarımıza xidmət edirik və düşmənin 500 nəfərli heyətini minamyotlarla, pexota ilə məhv elədik, bacardıq və ərazi bütövlüyümüzdən bir hissəsini aldıq. Bir kərim Müsahib, Müsirayın Qəhərli Kəntən Nizamoğlu, 4 ayın əsgəriyəm. Dünənlərin ən çətin vəziyyətdə olan Talışqədin istiqamətində döyüşdə iştirak eləmişəm. 3 postun alınmasında iştirak eləmişəm. Bir neçə erməni öldürülməsində, yaralanmasında iştirak eləmişəm. Əsgər Hüseyni Varzoğlu, 12 ayın əsgəriyəm. Dünən gecə düşmənin səngərlərinə keçdik. Düşməni məhv elədik, onları səngərlərinə ələ keçirdik. Əsgər yoldaşlarımızla birlikdə. İnşallah bütün torpaqlarımızı işğaldan azad edəcəyik. Əsgər Orucov Yunis, Şahid oğlu, Neftalar rayonu Aşağı Qarabağ kəndindən. Bu düşmənin bütün postlarını ələ keçirmişik, ballarını ələ keçirmişik, düşmənin darmadağını eləmişik. Yəni Allahdan bayıram ki, Azərbaycan ordusuna Allah kömək olsun. Mən Əsgər Vəliyev, Kamran Yasifov, Xaçmaz rayonu qorxmuşam, 3 ayın əsgəriyəm. Dünənləri Abdara Talış istiqamətində çox güclü düşmə artilleriyasına qarşı mübarizə aparmışam öz əsgər yoldaşlarımla birlikdə. İnşallah Allahın izniylə qalan torpaqlarımızı da hazırlayacaq. Çox az müddət qalıb. İnşallah Allahın izniylə inşallah Şuşada dalğalandıracaq Azərbaycan bayrağı. Əsgər yoldaşımla Allah hamını qorusun.